O şirk qarışqanın addımlarından daha gizlidir. Ala safatin savda qara qaya, qara daşın üzərindəki qarışqanın izindən. Fi zulmatil leyl gecənin zülmətində. Nə fikirlə? Gecə zülməti daş da qaradır, ağ daş olsa görsənər. Və qarışqanın izləri. Yəni bir va başqa şeyiniz olsun, qarışqanın izi. Alimlər də ki, qarışqanın izi yəni şirk o dərəcədə gizli sızır. Bir qarışqa insançı qarışqanı hiss eləməz də. Yanında qarışqa yuvası da olsa hiss eləmir. Və sonra İbn Abbas deyir ki: "Wa huwa an yin, an taqul budan hadi sənin deməyin ki vallahi və hayatika. Allah'a and olsun və ey falan kəs sənin həyatına and olsun." miş həyatına and içir. Və hayatı və mənim həyatım öz həyatına and içir, öz canına and içir. Və təqul və səndə məyin ki ləula kuleybe bu hada falan it əgər olmasaydı oğrular bizə girərdi. Ləulə batfiddar. Əgər evdə ördək olmasaydı, qaz ördək oğru girərdi. Yəni o çünki qaz ördək səs eləyir. Və həmin İbn Abbas deyir ki, kişinin dostuna, yoldaşına deməsi idi ki, məşəə-əllahu vəşitə, Allah və sən istəsən, Allahla bərabər tutdu. Və həmin kişinin deməsi idi ki, laula laula Allah və fulan, fulan Allah və fılan kəs olmasa, Allahla fılan kəsi ortaq etdi. Nə yəcəli fiha fulanan, yə fılan kəsi ortaq etmə. Ədə külü bir şey. Bütün bunlar hamısı deyə ki, şirkdir. Bunu deyən kimdir? Abla ibn Abbas. Hansı tərcüməni Quran? Quranın tərcüməçisidir. Peyğəmbər sallallahu əleyhi və səlləm onun üçün dua etmişdir. Allahumma allimhu ta'vil, Allahumma faqqih fi'd-din və allimhu ta'vil. Allahumma on dində faqih anlaşlı et və ona Quranı öyrət, təfsir öyrət. İbn Abbas radıyallahu anh Peyğəmbər sallallahu əleyhi və səlləm dua etmişdi elə alaca uşaq idi ibn Abbas. Çünki eee düşüncəli, dərrakəli idi, uşaq olmanına baxmayaraq